Elbette ki tamaşaçılarımız kinolarımızı çok sevirlər, çok bakırlar ve günü gündən istəyirlər ki, yaxşı kinoları görsünler, yaxşı kinolara baksınlar. Elbette ki, benim de bir kino hayatım olub, yani 33 ildir kinodayam, həm də teatrdayam. Kişi sözü isə mənim ilk filmimdir, ilk dəfə çəkildiyim filmdir. Çox yaxşı şükürlər olsun ki, uğurlu oldu. Yəni bu kişi sözü filmi mənə şöhrət gətirdi və ondan sonra mən mütəmadi olaraq başladım kinoları çəkilməyə. Yəni tamaşaçıları kinodan əlavə kinodan yəni arxada olan kadrlar, söhbətlər, maraqlı işler daha çok maraqlandırır. Ve kino çekilişi zamanında müxtəlif cür hadiseler baş verir. Heç bilmirsən, birdən-birə baş verir onlar. Mesela biz deməli, kişi sözü filmini çekəndə orada bir epizod var. Mənə elçi gedirlər, atam elçi gedirlər ve qoyun aparırlar. Kız evine ve koyunun boğazına mant bağlayırlar kırmızı renkte ve gedirlər. Gedirlər, onu biz Əhmədli kəndində çekti o epizodu çekti ama dalı odur ki gedirlər kız evi razılığı vermir ve koyunu götürüp qayıdırlar öz evlerine. Cahangir Mehdiyev dedi ki bu hissəni Şamaxıda çekeceğiz. Biz de çekende koyun böyle kökeydi, tüklüydi, falan böyle kadırda çekildi. Götürdük Şamaxıya, şimdi o yeri gelip o yeri çekmeliyik. Cahangir mənim dedi ki, gedin Şamaxıda koyun tapın getirin bir tane çekiliş meydançasına. Getdiler, gəzdiler, geldiler, dediler Cahangir müəllim, koyun yoktu. Dediler, necə yanı yoktu, bu boyda Şamaxıda koyun yoktu. Deyir, yox, var koyun, ama tüklü deyil, qırxın vaxtıdır, yayda koyunlar hamısı qırxırlar. İndi koyunlar hamısı tüksüzdür. Sonra düz gelmeyecek yaxın montajda. Koyun çıxır təsəvvür olur evden tüklü, qayıdıb gələndə tüksüz, nətər olur bu. Baxdı, doğrudan nətər olacaq bu, nətər tüklü koyundur, neyini indi belə falan. Cahangir müəllim dedi ki, biz bunu koyun kız evindən qayıdığında salaq axşama. Axşam olsun avatoranlıq və tamaşaçı çox diqqəti cəlb eləməsin ki, koyun tüksüzdür. Dedi ki, hə nə olar, çəkək də avatoranlıqda, qaranlıqda çəkmişik, koyun gəlir, mən bantı açıram filan. Sonra film gedəndə bir nəfər cavan oğlan idi, mənə yaxınlaşdı ki, Əjdər müəllim, baxdım kinoya, o səhnə var ya, koyun səhnəsi. Nətər olur bu? Koyun kız evinə gedir, tükli, kız evindən çıxır tüksüz. Nətər olur? Dedim, o da, getdilər, kız evi imtina elədi də, kızı vermədi də mənə. Ona görə də tutdular koyunu, qırxdılar, verdiler koyunu əllərinə ki, xoş gəldiniz, gediniz. Qalxmışam tayan üstünə. Orada özüm için okuyuram, elimle böyle yeğliyirəm falan da aşağıda da rəhmətli Tələt Rəhmanovla ondan da danışıram. Ha, bir ne tar olduysa bir de ayağım sürüşdü. Mən getdim tayağını aşağıya. Aşağıya getdim, istedim saxlayam. Ona baktım, gördüm kamerada böyle kırmızı yanır. Bildim ki çekirdi. Ona göre de mən durdum ayağa, şapkamı, papağımı tapdım, koydum başıma ve başladım devam etmeye falan. Stop saxladılar, dedim Cahangir müəllim, yıxıldım ya, valla o tayadan geldim, yere ayağım sürüşdü falan. Gel bu epizodu təzədən çıxı. Dedi, o lazımdır, əladır, hə, elə o lazımdır, edir mənə də. Elə də epizod qaldı, yani o bir təsadüf idi oradan yıxılmanın, yani nəzərə tutulmamışdı çəkilişdə.